Uşaqlıqda ən çox bu cizgi filmi sevirdim, Tıq-tıq xanımı. Yalnız böyüyəndə öyrəndim ki, cizgi filmin adı səndimə Pıs-pısa xanım və Sıçan bəyəmiş. Cizgi film Abdullah Şaiqin Tıq-tıq xanım nağılının motivləri əsasında Azərbaycan filmdə rejissor Ağanağı Axundov və Məsud Pənahi tərəfindən çəkilib. Bizdən acıqlandırsam səni, nəyə bırarsan məni? Salaram səni dişimə, əzərim. O vaxtları Sovet vaxtında hər bir studiya bir dənə yedinica deyirlərdi. Yəni bir dənə film verilirdi. Bir vahid film. Bəli. O vaxtları da deməli bizim redaksiyanın bizə baxan İntiqam Qasımov gəldi, dedi ki, bəs belə bir dənə tema vardı, Tıq-tıq xanım. Və gəlin bunu eləyin. Biz də fikirləşdik, nə olsun, eləyərik də. Baxmayaraq ki, hər bir Azərbaycanın hər tərəfində bu nağılı hərəsi bir balaca ayrı formada danışır. Təsəvvür edin, bu qədər əmək sərf olunan film xronometraj baxımından çox kiçik olurdu. Yəni 10-15 dəqiqə. Bu filmlərin böyük kassa gətirmə ehtimalı isə sıfıra bərabər idi. Bugün cizgi filmin rejissoru Məsud Pənahi Almaniyada yaşayır. Amma onunla virtual olaraq görüşüb, həm Tıq-tıq xanımın çəkiliş illərindən, həm də mahnının kim tərəfindən oxunması barədə məlumat almağa çalışdıq. O vaxtları da düzdür, az miqdarda Moskva pul buraxırdı əslində Respublika ölkələrinə. 40 min pul verirdilər 10 dəqiqəlik filmə. Amma bu da bizim, yəni daha çox mənim ikinci filmim idi. Hamımız bu cizgi filmin musiqisini çox yaxşı tanıyırıq, hətta əzbərdən də bilirik. Qulağımızda cingildiyən bu səsin isə illər boyu bir çoxlarımız məhz Flora Kərimovaya məxsus olduğunu bilmişik. Baxdım, baxdım, güzgüyə, baxdım, baxdım. Hamımız bu cizgi filminin musiqisini çox yaxşı tanıyırıq, hətta əzbərdən də bilirik. Qulağımıza cingilləyən bu səsin isə illər boyu bir çoxlarımız məhz Flora Kərimovaya məxsus olduğunu bilmişik. Bəri bax, bəri bax, qızın iki ədaxlısı var. İki? Yalnız bir neçə ay bundan öncə yerli kanallarımızdan birinin Tıq-tıq xanımla bağlı hazırladığı verilişdən sonra bütün fikirlər alt-üst oldu. Verilişdə bildirildi ki, həmin filmin musiqisini Flora Kərimova yox, Sevil Vokal Ansamblinin solisti Sevil Allahverdiyeva ifa edib. Siz axı bu boyda verilişi hazırladınız. Faktiki məni yalanda suçladınız. Niyə məni çağırmadınız? Niyə mənim fikrimi soruşmadınız? Niyə mənim argumentlərimlə maraqlanmadınız? Niyə məndən sübutlar istəmədiniz? Yeganə bir dediyi oldu ki, mənə bəstəkar dedi ki, siz döyürsünüz. Yazılanda xoşlarına gəldi, amma rejissor dedi ki, biraz da səsi daha uşaq səsinə oxşatma. Biraz da səsimi oxşatdım uşaq səsinə və oxudum. Mənə zəng elədi Xuraman xanım Şuşalı, çox həyəcanlı, dedi ki, Flora xanım, Tıq-tıq xanımı siz oxumamısınız, məgər, dedim, mən oxumuşam, nə olub ki, bəs kanalların birində deyirlər ki, Tıq-tıq xanımı siz oxumamısınız. Çevirdim kanalı, nə işitsəm yaxşıdır. Triumf bir sözlə, sanki mən bir oğru üstündə tutub əlimlə belə yapışıblar. Tıq-tıq xanımı, Flora Kərimova heç vaxt oxumayıb, başımdan od qalxdı. 40 ildir deməli, Azərbaycan özü-özün aldadır ki, o səs mənimdir. 40 ildir, 40 ildir də mən Azərbaycanı aldadıram ki, o səs mənimdir. Mahnının bəstəkarı Ramiz Mirişli, mahnının sözləri isə Ramiz Rövşənə aiddir. Səhhətindəki problemlərlə bağlı olaraq bəstəkar cizgi filmində yazdığı bəstələrin tarixçəsini bizimlə yalnız telefon bağlantısı vasitəsilə bölüşdüm. 1974-cü ildə məni bizim görkəmli rejissorumuz Arif Babayev bə
dəvət elədi kino studiya və Alma Almaya bənzər kino filminin ssenarisini verdi və xahiş elədi kino musiqiyə. Və orada mən Məsud Tanahi ilə bir də Rəhmətli Ağanağı vardı, ikinci rejissordur. Onlarla tanış olduq və məndən xahiş elədilər ki, bəs Tıxtı Xan haqqında gizli filmi çəkirlər və onun musiqisini yazım. Ramiz Mirişini niyə mən götürdüm? Ona görə ki, mənə lazım idi. Mən elə məsələ Vaqifə deyərdim ki, Vaqif sən bir dənə musiqi yazın. Mənə lazım idi ki, bir balaca o xalq musiqisi olsun. O filmdə də, yəni bu, o mahnının sözlərini ki, mən yazmışdım, o mahnının ifadəçisinin Flora xanım olduğu mən fikrində idim. Mən o film, bu dişir göy keçib 74-dən bugünə qədər 38 il keçib. 38 ildə elə o mahnını Flora xanımın oxuduğunu düşünürdüm. Bu gün elə düşünürəm ki, doğrudan da mənim düşüncəmdə Flora xanımın mahnını oxumuşdum. Yəni, mən bildiyim belə idi. Və o səsdə hər qulaq asanda mən o səsdə Flora xanımın belə deyək də səsinin xeyri çalarlarını istəyirdim. Sevil Vokal Ansamblinin solisti Sevil Allahverdiyeva isə mahnının məhz Vaqif Mustafazadə tərəfindən aranjman olunduğunu və məhz onun tərəfindən seçildiyini söyləyir. Vaqif müəllimlə məşq eləyirdik, ansamblimizlə məşq eləyirdik. Sonra da ki, yazanda da, Fəaliyyətov da yazdırıldı. Yazanda da problem yox idi. Mənə oxudum, mənə rejissör dedi ki, biraz da uşaq səsi ilə eləyim. Elədim və razı qaldılar hamısı, çox. 74-cü ildə heç yerdə oxumayan, heç yerdə solo yoxa, səsi gəlməyən müsahibə yolu ilə, Vaqifin əlinə müsahibə yolu ilə keçən ansambli, 74-də girən o ansambli insan, mən insanlardan soruşuram, o ustalığa, o ifanı bacarardı mı?